Bir ana öz oğlunu atasız böyüdürdü. Dərd sərini həmişə balası ilə bölürdü. Aylar, illər ötüşdü, ana da elçi düşdü. Oğlunun toyu oldu, təkliyə son qoyuldu. Ana bütün toy boyu qol götürüb süzdü də, süfrələrin üstünə toy xonçası düzdü də. Gah güldü, gah ağladı sevincindən anası. Axı, ailə qururdu onun ciyər parası. Bütün analar kimi qərq olub göz yaşına, o üzərli hərlədi bəy gəlinin başına. Bir ildə ötdü, keçdi, xoş bir xəbər yetişdi. Oğlunun oğlu oldu, yenə gözləri doldu. Sevinci aşdı, daşdı, gözündən yuxu qaçdı. Gəlin ana olandan anası nənə oldu. Onun nənə eləyən doğulan nəvə oldu. Nəvəsini oxşayıb bağrına bastı nənə. Göz muncuğu da tapıb üstündən astı nənə. Özü yemək bişirər, bişirdiyin düşürər, gəlinini, oğlunu süfrəyə səsləyərdi. Gündə qadasın alıb nəvəsin bəsləyərdi. Hər işə versə də hay, olmaz idi bir xeyir. Sən öz saydığını say, gör bir fələk nə deyir. Artıq hiss edirdi ki, duzu yoxmuş əlinin. Başına dolansa da üzü dönür gəlinin. Oğlan öz anasını bir ilahi sanırdı. Gəlin bu məhəbbətə, sevgiyə qısqanırdı. Ana bütün bunları görüb sustu, dinmədi. Bu barədə oğluna bircə kəlmə demədi. Gəlin bir axşam çağı dilə tutdu ərini, üz gözünü turşudub hey öçdü əllərini, qaynanadan o ki var elədi giley-güzar. Yaşa doluruq artıq, ömür keçir yarıdan, vallah rahat olardıq ayrılsaq bu qarıdan. Oğlan dedi, ayrılaq, gedək rahat yaşayaq. Çox ağıllı fikirdir, elə fikrimiz birdir. Ondan gəlmir ruzumuz, qoy çin olsun arzumuz, onsuz da qocalıbdır. Neynir var dövləti? Daha neyinə gərək dünyanın şan şöhrəti? Amma gəl belə edək, ona da bir şey verək, gözü evdə qalmasın, o da yalqız olmasın. Məncə ona bəs edər, bizə hər şeydən əziz, ona oğul əvəzi beşikdəki körpəmiz. Gəlin durdu nə durdu, elə bil ilan vurdu. Dedi nə danışırsan, nə həddini aşırsan, mən hər şeydən keçərəm, öz balamdan keçmərəm. İstəyirsən biz köçüb, lap kiraya qalarıq, yavaş-yavaş pul yığıb bir gün ev də alarıq. Atama da deyərəm, o da bizə əl tutar, bizdən ötrü qardaşım öz maşının da satar. Vallah gündə 100 dəfə dolanaram başına, dünyanın naz nemətin mən yığaram qarşına. Təki ayrı dolanaq, qarıdan uzaq olaq. Ər dedi, ay vəfasız, insafsızsan insafsız. Anam mənə süd verib, neçə il öyüd verib. Bu işıqlı dünyaya məni gətirən odur. Boya başa çatdırıb sənə yetirən odur. Mənə həm ana olub, həm atalıq eləyib. Sübhəcən oyaq qalıb, gündə 100 yol bəliyib. Bəs sənin ürəyində zərrə qədər varmı hiss? Axı necə olur ki, mən yaxşıyam, anam pis? Sənə elçi gedən o, evinə gətirən o. İndi ondan ayrılsam, anam dözə bilərmi? Öz yanında görməsə, onun üzü gülərmi? Qaş gözünü bəziyib, çox güvənmə ətrinə. Anam qocalıb deyə, dəymə onun xətrinə. Yaxşı-yaxşı fikirləş, bəlkə bir şey qanasan. Unutma ki, xanım qız, sən özün də anasan. Bu evdə 2 ana, 2 bala yaşayır. Yerdə Allah adını mənim anam daşıyır. Sən balanı sevirsən, anam da balasını. Bəs qeyrəti olan da atarmı anasını? Ağlını yığ başına, zəhər qatma aşına. Ananı balasından ayırmaq olarmı heç? Sənin 2 yolun var, İkisindən birini seç. Ya öz balanla yaşa, ya bizimlə baş-başa. Gəlin gah ərə baxdı, gah da yatan körpüyə. Mətbəxə sarı qaçdı, ana gəlirəm deyə. Elə bil yatmış idi, yuxulardan ayıldı. Qucaqlayıb boynunu qaynanaya sarıldı. Ay atalı, ay analı bəxtəvərlər, mən sevgiyə çağırıram hər birinizi. Gizlətməyin atanıza, ananıza sevginizi. Varsınızsa yaxşı olun, pis olmayın. Nədə xəsis olsanız da, sevgidə xəsis olmayın. Sevin mənim əzizlərim, atanızı sevin, ananızı sevin. Onların buna ehtiyacları var. Axı onlar sizi sevirlər. Bugün onlar qayğıdan çox sevgiyə möhtacdırlar. Evlad sevgisi. Sevin ki, daha çox seviləsiz. Sevin ki, Allah da sizi sevsin. Mən sizə sevgi arzulayıram. Allah sizə yar olsun.